Çox tərif elədiyiniz İstanbul döneri nəhayət ki, mən də yoxladım. Əmin olun, bu qədər tərifə dəyərmiş. Sonuncu dəfə ki, dönər postunda demişdiniz ki, içərisində ətindən çox xiyar pomidor var. Amma bu bastırmada isə tam əksinə idi. Mən həqiqətən dadını çox bəyəndim. Sadəcə bir nüans var idi ki, biraz duzlu istiotda olur, bunu nəzərə alın. Mütləq alanda yanında bir içki alın ki, susuzluğunuzu yatırsın. Mən bura 10 üzərindən 9 verərəm. Qiyməti 3 manat 50 qəpikdir, o qədər bəyəndim ki, evdəkilərə də alıb apardım. Növbəti dönər postunun hansı məkandan olmağını istəyirsiniz? Siz də İstanbul dönər haqqında öz fikirlərinizi rəydə qeyd edə bilərsiniz. Elmlərdə Astu ilə üzbəüz yerləşir. Tələbəlik illərimin məkanı olan 1-2 dönərin yeni qoğal dönər çıxardığını görüb ora yollandım. Açığı maraq üçün yoxlayırdım, amma həqiqətən bu qədər ləzzətli olacağını gözləmirdim. Qoğal dönəri sınayanlar mütləq rəydə öz fikirlərini qeyd eləsinlər. Bu 4 təkər limuzin dönəri isə 3 nəfərə rahatlıqla yedik. Bir şey etiraf edəcəm ki, hədsiz çox dönər həvəskarıyam. Şəhərin ağlınıza gələ biləcək hər yerində dönər sınasam da bəyəndiyim yerlər sırasında mütləq 1-2 də var. Buranın porsiyon dönərini ona görə bəyənirəm ki, yanında kartofları, salatı da bol olur. Və hələ də tapa bilməmişəm ki, bu kartofların üzərində istifadə elədikləri ədviyyat hansı ədviyyatdır. Alman dönərinin də tərkibi bol idi. Porsiya olaraq da yetərincə doyumluydu. Bax, burada sizə də tərkibini göstərmək üçün çəkmişəm. Amma mənim üçün 1-2 dönərdə ən əvəz olunmaz dönər varsa, o da Bakı 1996 dönəridir. Bugünə kimi yediyiniz ən yaxşı dönər məkanlarını rəydə qeyd edə bilərsiniz. Post çəkilməsi istənilən yerlərdən biri olan Vüsalın dönərinə getdim. Orada olanda da kifayət qədər müştəri bazasının olduğunu gördüm. Heç sınamadığım bir dönər sifariş verdim. Açığı hata üsulu dönəri də ilk dəfə idi sınayırdım. Düşünürəm ki, dönər həqiqətən yaxşı hazırlansa da, bəlkə də mənim ağız dadıma uyğun deyildi. Paketlənməsi və s. hər şeyi çox yaxşı idi. Mənə dadı bir balaca şit kimi gəldi. Bir də hata üsulu dönərə şans verərəmmi, orasını bilmirəm. Siz isə rəydə yediyiniz ən yaxşı dönər məkanlarını qeyd edə bilərsiniz. Ürəyim qəşəng, keyfiyyətli bir dönər istəyirdi və yolumuz tadım dönərdən düşdü. Bizim sifarişlərimiz ət dönəri çörəkdə və toyuq dönəri lavaşda oldu. Ətləri çox ləzzətli idi və adam həqiqətən ət yediyini bu dönərdə hiss edə bilirdi. Bəzən lavaş dönərlərində lavaş o qədər qalın olur ki, adam yediyinin dadını hiss edə bilmir, amma burada isə tam əksinə idi. Lavaş incə idi, içərisi bolu idi. 4 filialı olan bu tadım dönərin biz Elmlər metrosu yaxınlığındakı filialında olduq. Həmçinin dönərlərin hazırlanma prosesindən də bir balaca hissəni sizə göstərmək istəyirəm. Ətləri çox keyfiyyətlidir və istehsal öz istehsallardır. Məkanda əyləşdiyiniz zaman monitorda bütün bu prosesləri ürək rahatlığı ilə seyr edə bilərsiniz. Burada təmizliyə çox önəm verilir, hər bir güşəsindən də bunu hiss eləmək mümkündür. Menyusu çox zəngindir, yalnız Elmlər filialında çay, künəfə və qazan yeməkləri də mövcuddur. Bütün filiallarında çatdırılma da mövcuddur. Məkan Elmlərdə 20 nömrəli məktəbdən gimnaziyaya düşən yolda yerləşir. 14 manat 50 qəpiyə İskəndər, içki, çay və paxlava. Düşünürəm ki, çox yaxşı aksiyadır. Padişah ət dönər bu şəkildə təqdim olunur, onun da yanında çay və paxlava verilir və hamısı birlikdə 13 manat 50 qəpiyədir. Ətlərinin dadı həqiqətən yaxşı idi, ətdən ət dadı gəlirdi, bəzən olur ki, kapron tamı hiss olunur, amma burada belə deyildi. Amma ət dönərinin üzərindəki həmin o xəmir hissəsinin qətiyyən duzu yox idi və birazca da pendiri az idi. Biz hər iki kombo menyudan faydalandıq, biri 14 manat 50 qəpik, digəri isə 13 manat 50 qəpikdir. Padişah haqda sizin fikirləriniz necədir bəs? Bakıdakı ən yaxşı İskəndəri harda yemisiniz? Burada İskəndərin qiyməti 8 manat 90 qəpiyə idi və buna baxmayaraq porsiyası kifayət qədər bolu idi. Sifariş bir balaca gec hazır olmuşdu. Düşünürəm ki, bəlkə də biz axşam saatlarında getmişdik, ona görə idi. Çünki neçə yerə getdik, bu saatda artıq İskəndər olmadığını demişdilər. Bir daha İskəndər yemək üçün bura gedərəmmi? Gedəcəyim məkanlar sırasında bəlli yer alacaq artıq. Bir dönər məkanı düşünün ki, hər bir məhsulu özlərinə aiddir, özləri bişirir. Bu zoğal turşulu dönəri ilk dəfə idi burada sınayırdım. 70 qramlıq və 100 qramlıq ətlə təklif olunur dönərləri, biz 100 qramlığı seçmişdik. Və dadları inanılmaz möhtəşəm idi. Bəzən lavaşda olan ət dönərində ətdən çox lavaşın dadını hiss edirsən, amma burada qəti belə deyildi. Hələ bu lahmacun o qədər doyumluydu ki, porsiyasının bu qədər böyük olacağını gözləmirdim. Qiyməti də kifayət qədər uyğundu. Dönərin yanında ev sayağı kartof da sifariş vermişdik.
onun da dadı yaxşı idi və sosların keyfiyyətli olduğu hiss olunurdu. Mənim barbekü pizzada ən önəm verdiyim məqamlardan biri adından da göründüyü kimi sosunun yaxşı olmasıdır. Elə sosu da yaxşı idi. Mətbəx gözünündədir, sifarişlərinizin hazırlanma prosesində rahatlıqla izləyə bilərsiniz. İnteryeri də çox qəşəngdir. Sifarişlərinizi monitora baxıb və ya bu gördüyünüz menyudan seçərək verirsiniz və hazır olanda özünüz götürürsünüz. Hətta belə bir kartları da var ki, 7 dönər aldığınız təqdirdə 1 dönər və 1 içki hədiyyə olunur. Belə keyfiyyətli dönərləri çox nadirən yeyirik, ona görə də dadı xoşuma gəldi və yenə gedərəmmi əlbəttə. Biz Xətai filialında olduq, Afiyyətdin Cəlilov Cavanşir Körpüsü yaxınlığında yerləşir bu filialı. Siz məsləhət gördünüz, mən də gedib yoxladım. Sonuncu dəfə TikTok postunda dönər paylaşanda orada adı ən çox çəkən iki dönərçi var idi. Onlardan da biri Sehranın bastırma dönəri idi. Yolum oradan düşmüşkən dedim mən də yoxlayıb dadına baxım. Qiyməti 3 manatdır. Hazırlanma prosesindən də icazə alıb bir neçə kadr sizin üçün çəkdim. Tərifləndiyi qədər var idi, içərisi də bol idi. Tək mənfisi mənə görə biraz acı idi. Yerdə qalan hər şey isə qaydasındaydı. Növbəti dəfə hansı dönərçidən post gəlsin istəyirsinizsə rəydə qeyd eləyə bilərsiniz. Və bura haqqında fikirləriniz necədir? Mən bura 10 üzərindən 8 verərdim. Dadanlar rəydə öz fikirlərini qeyd eləyə bilərlər. Çoxumuzun tələbəli illərinin dönəri olan Avtoş dönərə baş çəkdik. Biz Xırdalan dairəsindəki filialına getmişdik. Əvvəllər xatırlayıram ki, Targovu tərəfdə bir Avtoş dönər var idi və onun dadı həqiqətən ləzzətli olurdu. Deyərdim ki, özünə məxsus yüngül sarımsağı hiss olunan bir sosu da olurdu. Buradakı Avtoş dönər də pis deyildi, amma yediklərim arasında top 3 deyə girdi desəm yalan olar. Bildiyiniz yaxşı dönər məkanların rəydə qeyd eləyə bilərsiniz. Dönər yoxsa Tantuni, öz tərəfinizi seçin. Dönərləri çox sevirəm və bu dəfəki dönər məkanı top üçlüyümə daxil oldu. İndiki zamanda dönərlərin qiymətini nəzərə alsaq, deyə bilərəm ki, qiymətləri kifayət qədər uyğundur. Əvvəlcə lavaşda olan ət dönərindən danışmaq istəyirəm. Gördüyünüz kimi tərkibində əti kifayət qədər boldur və lavaşı da əsla qalın deyil idi, incə idi, ətin dadını hiss eləmək mümkün olurdu. Adam lap yedikcə yemək istəyirdi. Hər birinin hazırlanma prosesindən də kadrlar götürmüşəm, onları da sizinlə bölüşmək istəyirəm. Əminəm ki, aranızda mənim kimi tantuni sevənlər də çoxdur və buranın da tantunisi kifayət qədər ləzzətlidir. Yoxlamağınızı tövsiyə edirəm. Bu qədər dönər məkanlarından post paylaşmışam, amma burada ən xoşuma gələn məqamlardan biri də ustaların hər birinin əlcək istifadə etməsi idi. Bizim sifarişlərimiz çörəkdə toyuq dönər, tantuni və lavaşda ət dönər oldu. Və ən əsası deyim ki, alıb aparmaqla yanaşı əyləşib yiyə biləcəyiniz hissələri də mövcuddur. Məkan 7-24 fəaliyyətdədir, çatdırılma da aktivdir. Məkanın adı Ağababa Ekspresdir, iki filial var. Biz düz İnşaatçılar metrosunun çıxışı ilə üzbəüz olan filialına baş çəkdik.